Improtex Industries Zavodu Azərbaycanda daha bir ilkə imza atıb. Improtex Group tərəfindən təsis edilən ən müasir texnoloji avadanlıqlarla təchiz olunan Improtex Industries Zavodu yerli istehsal olan yeni bir məhsul ictimaiyyətə təqdim edib. Yüksək ixrac potensialına malik yeni M-Trailer markası altında tentli yarım qoşqu layihəsi təqdim olunub. Layihə ölkədə ilk dəfə nəqliyyat vasitələrinin beynəlxalq WMI identifikasiya kodunu alıb. VIN kodun ümumi istifadə yollarda, istifadə olunan maşınların, dartıcıların və digər təkərli texnikanın VIN kodla təchiz olunması, markalanması şərt. Və artıq Azərbaycanda da VIN kodun, Azərbaycan mənsubiyyətli VIN kodun istehsalçıya verilməsi və Azərbaycanda istehsal olunan məhsulun üzərində Azərbaycan VIN kodu olması Azərbaycanı da maşın qayırma sənayesində istehsalçı ölkələrin sıralarına qatılması deməkdir. Bizim istehsalata NV FH markalı VIN kod istehsalçı VIN kodu verilib və ondan o növbəti rəqəmlər artıq istehsal elədiyimiz məhsulların üzərində sıra nömrələri olacaqdır. Improtex şirkətlər qrupu tərəfindən ərsəyə gələn bu layihə yerli alıcılarla yanaşı xarici bazarlara da təqdim olunacaq. Tentli yarım qoşqunun istehsalında yüksək keyfiyyətli materiallardan, əyləc sistemindən və oxlardan istifadə olunub ki, bu da Avropa istehsalı olan yarım qoşqularla rəqabəti təmin edə biləcək. Gördüyünüz bizim yarım qoşqu trailer layihəmiz bizim artıq bir ildən çoxdur ki, üzərində işlədiyimiz layihədir. Layihə Avropa standartlarına uyğun beynəlxalq sertifikasiyadan keçirilmişdir və qurğu özü standart olaraq 13-60 uzunluğa 2-20 genişliyə malikdir. Eyni zamanda biz bunu GOS standartlarına da uyğunlaşdırmışıq ki, demək olar dünyanın bütün ölkələrində bu qoşqunun istismarı, bu qoşqunun istifadəsi mümkündür, beynəlxalq daşımalara uyğundur. Bundan başqa, Improtex Industries Zavodu özü boşaldan, yanğın söndürən, məişət tullantıları daşıyan texnikaların, o cümlədən kənd təsərrüfatı qoşqularının və müxtəlif ölçülü çənlərin istehsalı ilə məşğuldur. Zavod bunlarla yanaşı yüksək keyfiyyətli metal konstruksiyaların da istehsalını təmin edir.